Salamlar, vaxtınız xeyir olsun. Yeni bir həyat evimiz çıxıb satışa. Ev Xırdalanında Texnikomun yanında yerləşir. Avtobus dayanacağına hardasa 120-200 metr arası var. Ev qanuni 3 otaqdır, sənədi isə bələdiyyədir. Gördüyünüz kimi bu qonaq otağı. Nəysə yataq otaqlarından biri. Şurada yandığı bilmək. Nəysə yataq otaqlarından biridir. Girişdən sağda mətbəxidir. Gördüyünüz kimi məvəllər qalır, çıxarılmır. Oxunalan belə. Burası isə bir yataq otağı, girişdən solda. Ev 72 kvadrat metrdir. Qiyməti isə 32 mindir. Alqı-satqı ediləndə cüzi endirim olacaq. Hörmətli müştərilər, ətraflı məlumat əldə etmək istəsəniz, YouTube kanalımıza abunə ola bilərsiniz və aşağıdan çıxan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bu cüdən bu qədər. Təşəkkür edirik. Ev monolit betondur, sanitar qovşaqları isə isti poldur.